Oh, yes, of course. Dostlar, ben Zərfə kanalıma bu videomu hoş gəlmişsiniz. Dostlar, sizin məndən uzun müddətdir ki, istədiyiniz 8-ci və 9-cu siniflərə özəl tövsiyə videosunu bugün sizlər üçün çəkirəm. Ümid edirəm ki, sizin üçün yararlı olar və ilk öncədən bunu da demək istəyirəm ki, bu yaxınlarda 2000 abunəyə çatmışıq. Mənə 2000 abunə edən abunəçilərimin hər birini ayrı-ayrılıqda çox təşəkkür edirəm. Əgər sən də bizim ailəmizə hələ qatılmamısansa, aşağıdakı abunə ol düyməsinə basa bilərsən. Çox qəşəng suallarla gəlmişəm, mənə çox verilən və sizi çox narahat edən suallarla bugün yenidən qarşınızda olacağım. Elə isə videomuza keçək. Birinci sualımız belədir ki, ZUZUŞ imtihanı hansı mənbələrdən hazırlaşdığını deyə bilərsən, qayda kitabları və test olaraq. Dostlar, mən ən çox 9-cu sinifdə bir hazırlığa getmişəm və imtihan üçün təkcə 9-cu sinifdə hazırlaşmışam, bunu ilk öncədən bəlirtdim və ən çox TOEFL-dan istifadə edirdim, yəni bir standart bir şeydir, məncə hamı bundan istifadə edir və ən çox sinif TEGEDK deyəndə ki, yəni dinlərindən istifadə edirdim. Düzdür, testlər falan işləyirdim, amma çox demək üstünlüyü verdim, çünki nə də olsa dövlət İmtihan mərkəzi bunu hazırlayırsa, ən çox onun standartlarını götürmək olar. Bir də əlavə olaraq, müəllimin mənə hazırladığı testlərdən istifadə edirdim. Yəni, siz də harada test görürsünüz, onu işləməyə çalışın. Çünki hər tip suallardan xəbəriniz olanda, imtihanda sizə qeyri-adi sual qabağınıza çıxanda, ayda mən bunu niyə yaza bilmirəm deməyəsiniz. Yəni, indidən hazırlıq görürüm. Növbəti sualınız isə zəhmət olmasa 8-ci sinifləri də tövsiyə verərdin. Daha doğrusu suallar şəklində, çünki 8-ci sinifləri də artıq bu tövsiyə videolarından istəyir. 8-ci siniflər bunu deyə bilərəm ki, mən özüm 8-ci sinifdə oxuyanda ancaq dərslərimlə məşğuldum. Yəni, heç məşğallərə belə getmirdim. 9-dan getmişdim. Çox motivasiyam yüksək idi həmin vaxtlar. Dərsdə gələn kimi yemək yeməmiş dərslərimi etməyə çalışırdım. Mən də tarixə belə oturub kesəki besəkilərə hazırlaşırdım. Yəni, o dərəcə çox belə mövzu dərslərini oxuyurdum da, yəni o, ümid edirəm ki, enerjimi sizə çatdıra bildim. Odur ki, 8-ci sinifləri deyə bilərəm ki, hər iki öz dərslərinə məşğul olsunlar, amma əlavə olaraq imtihan verəcəyi o fənlərdən daha çox hazırlıq görsünlər, çünki bu çox önəmlidir. Sonra 9-cu sinifdə əziyyətini çəkməsin, nə deyə deyirəm. Babanız konuşuyor sizin burada. Növbəti sualımız isə belədir, əslində oxuyan biriyəm, lakin həyəcanlanıram. Qorxuram ki, imtihanda da belə olacaq, həyəcanı necə azaltmaq olar. Bu tip suallar da çox yollanmışdı mənə. İnanın ki, təkcə həyəcanlanan siz deyilsiniz. Yəni, istər oxuyan uşaq, istər oxumayan da sıfır bilən uşaq belə həyəcanlanır. Desəm, necə olardı? Bütün imtihan verən şagirdlər həyəcanlar, çünki bu bir ilkdir onlar üçün. Ona görə həyəcanınız varsa, heç də narahat olmayın, çünki həyəcanınız varsa, bu yaxşı əlamətdir. Ancaq həyəcanın çox qədəri vardır, hər şeyin qədəri var. Yəni, onun da çoxu ziyandır. Yəni, çalışın, özünüzü sakitləşdirə bilərsiniz. 9-cu sinif imtihanı düzdür, dövlət səviyyəsində olan imtihandır. Ancaq bu sizin sağlamlığınızdan önəmli deyil. Çünki həyəcanlanıb, hətta elə ola bilər ki, siz bildiklərinizi unuda bilərsiniz. Bilmədiklərinizi daha da panika düşüb, heç bir şey də yazmaya bilərsiniz. Digər videolarda dediyim kimi, müsbət olan yolu seçin, mənfi olanı seçmək çox asandır. Ona görə çalışın, özünüzü motivə edin ki, əgər sən bu videoya baxırsanız, hər halda imtihan qayğın, yəni imtihan qayğısı var üzərində və daha yaxşı nəticə vermək istəyirsən, nəticə almaq istəyirsən. Və demək ki, üzərində də çalışmalısan. Üzərində çalışırsansə, yaxşı nəticə verəcəksən. Mən sən bundan heç şübhəm yoxdur. Çünki hər hansı bir sahədə uğur qazanmağa çalışan insanın zəhməti heç vaxt yerdə qalmır. Çalışdığında bəhrəsini mütləq görəcəksiniz. Hər birinizi buradan uğurlar arz edirəm. Bəli, sənə uğurlar arz edirəm. Get bu imtihanı yaz və gəl. Növbəti sualınız isə yenə bu tip sual idi. İmtihanda qorxularını necə yendiyindən danış. Mən imtihandan bizə 1-2 həftə əvvəl demişlər ki, sizin 18-ci imtihanınız olacaq və artıq mən əlimi üzmüşdüm ki, biz imtihan vermədən keçəcəyik. Yəni, biraz sevinirdim, amma elə olmaq təbii ki. 1-2 həftə qalmış xüsusilə planla çalışmağa başladım. Çünki ona qədər planım darmadağın olmuşdu. Karantin bir yandan, imtihan stresi, koronavirus bu tərəfdən hər şey alt-üst etmişdi və xüsusi 2 həftədə heç olmasa planlı çalışıb bütün mövzuları təkrarlamışdım. Əgər sizdə imtihanınızı az qalıbsa, məsələn görərdim ki, imtihandan bir müddət əvvəl xüsusi plan üzrə bütün mövzuları təkrarlamağa çalışın. Çünki hətta və hətta bunu sizə indidən xəbərdarlıq edirəm ki, ən sadə, burdan düşməz dediyiniz mövzulardan da düşə bilər.
Hətta aydın bunu təkrarlayın, burada mütləq düşəcək dediyiniz mövzulardan düşməyə də bilər. Yəni hər şey Dövlət İmtahan Mərkəzinin əlindədir. Və çox üstümə getdim. Hər şeydə diqqətli olun. Xidmətlərinə qədər təkrarlamağa çalışın. Növbəti təklifimiz budur ki, sual deməzim təklif budur ki, oyunlardan uzaq olmaq üçün tövsiyə verə bilərsən. Tövsiyə. Bəli. Oyunlardan uzaq olmaq üçün tövsiyə verə bilərsən Zərifə. Oyunlardan uzaq olmaq üçün tək bir tövsiyəm odur ki, oyunu silin. Deyəcəksiniz ki, mən nə qədər level atlamışam, oyunu necə silim falan filan. Yəni ən azından o oyunu söndürməyə çalışın və yaxud da dondurmağa çalışın. Mən imtahan günündə telefonu açmamışam. İmtahan gününün saatlar qalır ki, telefonu açmırdım. Dərsin əvvəl telefonu məşğul olanda bizdən əzab seçirəm, ona görə etməyin, eyləməyin, haramdır. Sonra dostlar, ən qədən verilən suallar silsiləsin. Mən deyə bilərdim ki, mən elə bilirdim ki, imtahan verəndə riyaziyyatdan çox dəhşət, vəhşət suallar düşəcək. Amma heç də belə olmadı. Yəni, düşünün ki, sualın biri cavan perimetrin hesablanması idi. Mən bunu da demək istəmirəm, ay bala, asan suallar düşür, heç nə oxumayın, keçəcək demək istəmirəm, təbii ki, də belə bir şey yoxdur. Sadəcə demək istəyirəm ki, yəni çox abartılarsa bir şey yoxdur, bizə qapalı deyildi ona görə. Birinci mərhələ düzdür, çətin olur, birinci mərhələ qəbul edirəm. Amma ikinci mərhələ, yəni insanlar dedik kimi asan olur, yəni bir şey perimetr hesab olması idi. Yəni ki, ayda çətin məsələ görmək üçün yazmıram, bunu bilməyəcəm, ya atım geçsin demək deyil. Axırı saxlayın. Nə risk beyninizdə düşür eləyib. Çünki mən heç özümdən əmin deyildim və o məsələni mən düz yazmışdım. Trapesiya məsələsi bilənlər bilir. Hamısını yazıb qutarandan sonra fikirləşirsiniz ki, üzə vaxtım var və bunun üstündə təmiz beynə fikirləşə bilərəm. Onda üzə tapa bilirsiniz. Sonra dostlar, bir tip sualımız da budur ki, testdə nələr düşmüşdü, hansı tip suallar düşmüşdü. O sualları mən əslində bir videomda açıqlama bölməsinə qoyacaqdım, amma qoya bilmədiyimdən Instagram-a mənə yazanları atıram. Əgər siz də imtahan suallarını mənim yadımda qalanları bilmək istəyirsiniz, məni Instagram-dan müraciət eləsəniz, mən o sualları ata bilərəm. Amma ki, bu videoyu yayıma girdikdən cəmi bir həftə ərzində vaxtınız olacaq. Və yaxud da ümumiyyətlə desəm, imtahanda nə tip suallar düşmüşdüm? Məsələn, Azərbaycan ilə başlayaq. Azərbaycan dilindən bir də bir tip suallarda var ki, neçən sinflərdən düşür. Bütün sinflərdən düşür dostlar. Sizə bunu da demək istəyirəm. Bu sualsız əlaqədardır. Sizə tam taktika verirəm. Demişlər ki, Azərbaycan dilindən tabeli mürəkkəb cümlə düşməyəcək. Tabelsiz mürəkkəb cümlə düşməyəcək, amma düşmüşdü. Heç kəsə belə bağlamayın və oxuyun. Həqiqətən də düşməyəcək deyə mövzularda ən azından göz gəlsin. Yəni Azərbaycan da bütün mövzuları əhatə eləmişdi. İstər zərfdən tutmuş, istər belə tip sual var idi, yadıma gəlir. Deyir ki, isimdən üzərinə ismi seçsin. Məktəbli sözü. Yəni bu tip sualdan ta zərfli, ay cümlə quruluşu, tabeli mürəkkəb cümləyə qədər düşmüşdü. Və kiçik bir ara vermək istəyirəm. Əgər siz videonun bu hissəsini izləyirsinizsə, o zaman rəy yerinə bu videoda göstərilən ifadəni yazın. Və artıq videoya davam edə bilərik. Riyaziyyatdan deyə bilərəm ki, riyaziyyatdan yenə dediyim kimi 90% asan suallardır. Perimetr düşmüşdü. Bir də bir sual var riyaziyyatdan müxtəsər vurma düsturları düşünmü deyə. Hatırlayıramsa yox idi bizdə. Yəni mənə elə gəlir, yoxsa var idi mi? Bilməm, məncə yox idi. Ancaq ki, məsələn, təyin oblastı qiymətlər çox olub, bunlardan düşmüşdü. İngilis dilinə gələk. Ən çox ingilis, ən çətin deyərdim ki, ingilis dili idi. Çətin deyəndə ki, mənim üçün elə çətin deyildi, mən asanlıqla yazdım. Definition çox düşmüşdü, 4 definition idi və asan idi. Cümlə qurmaq çox idi. Deyə bilərim ki, qaydalardan fail bölməsindən çox əhatəli düşmüşdü, modal faillərdən. Modal failiz də çox düşmüşdü. Məsələn, topuldan deyirlər, suallar düşürmü? Düşür, bəli. Riyaziyyatdan da düşmüşdü, radius falan çevrədən. Və şeydən, ingilis dilindən də bir sual topuldan düşmüşdü. Sonra bir sualımız bəyədir ki, əvvəl günə 500 test işləyirdim. Eləyirdim. İndi 100-ünü ancaq edirəm. Əvvəlki motivasiyamı istəyirəm. İnanın ki, bu anda mən belə oxuyan uşaq olaraq, yəni oxuyan uşaq ləqəbi qazanmış biri olaraq, mən belə 100 testi güclə edirəm. Çünki motivasiyam yoxdur. Yəni elə bir zamana gəlmişik ki, bütün ruhum, motivasiyam, hər şeyim ölüb. Məşğələlər, cah olacaq, onlayn, cah məktəb. Məktəb başı burayı yıxıb bəli. Yəni, tək sən tək deyilsən, sadəcə əvvəlki motivasiyaya geri qaytarmaq üçün sizə ipucuları versəm. Sizə YouTube-da bunun üçün lazımi qədər resurslar var və bundan əlavə də deyə bilərəm ki, planlama edə bilərsiniz, hər şeyin öndə planlama gəlir. Yazın, ümumiyyətlə çox yazın və bullet journal tutun. Planlama deyəndə bullet journal və yaxud da adi planlama dəftəri. Növbəti sualınız isə
imtihana hazırlaşanlar maksimum və minimum neçə saat dərs çalışmalıdır? Yəni, hər insanı mən bu sualları ümumiyyətlə tam başa düşə bilmirəm. Çünki hər insanın özünə uyğun vaxt bölgüsü olmalıdır. Məsələn, sənin məşğələ saatlarını mən bilmirəm. Sənin dərslərini, hansı ağırlıqda, nə qədər verildiyini mən bilmirəm. Sən onu özün müəyyənləşdirməlisən ki, məsələn, mənim sabah 3 dərsim varsa, mən o 3 dərsi ondan əvvəl yekunlaşdırmalıyam. Təkrarlar da müəyyən vaxt etməliyəm. Belə bir sual var. Mən 8-də oxuyuram. Gəlin il imtihanımdır deyə aşırı qorxuram. Xüsusilə ingilisindəki listening readinglərdən. Bunlar haqqında danış, video çək, tövsiyələr ver. Yəni, mənə şəxsən çətin deyil, çünki mənim ingilisli biliklərim var idi. Amma sizin əgər ingilisli bilikləriniz zəifdirsə, xüsusilə internetdə listening mətnləri, listening teksti yazaraq azərbaycanlıların yaratdığını demirəm, azərbaycanlı müəllimlərin üçün də demirəm. Sadəcə ingilislərin öz yaratdığı listening mətnlərinə baxın, çünki ingilisləri artıq anlayırsınızsa, azərbaycanlıları dünəndən anlayırsınız. Çünki onların aksenti qəribədir danışanda. Bəzər aydın deyil, bəzər şey. Yəni, ingilisində sırf aksentdən almasanız, artıq hər şey oturuşacaq. Bir də ki, sizə məsələt verə bilərəm ki, əgər ingilisində listeninginizi gücləndirmək istəyirsə, xüsusilə sözlərin tələffüzünü doğru öyrənin. Sən dinləmədə yayın veriləndə sən o sözü eşidəcəksən, amma yazamayacaqsın. Çünki o sözü tələffüzünü bilmirsən. Dil öyrənmək istəyir, söz öyrən. Biz qabağınızı indidən heç bir səhv çəkməyin, çünki insan olun bu həyatda bacara bilməyəcək heç bir şey yox. İmtihanları xüsusilə də 9-cu sinif imtihanlarından keçmək üçün hazırlığa getmək çox vacibdir. Deyərdim ki, xeyr. Məsələn, Azərbaycanla evdə oturub mətnlər işləsəz, dramatika işləsəz, əlavə resurslarını istifadə etdirsəz, məncə maksimum belə yığa bilərsiniz. Ancaq ki, riyaziyyatı sırf müəllim yanında işləmək isə məsləhət gördüm. İngilisindəki listeningləri görə müəllim isə məsləhət gördüm. Əgər yox, özünüz tapa bilirsinizsə internetdən və yardımçınız var, məsələn, məktəb, hazırlıq olmasın məktəb olub. Məktəbdə müəllimizdən yardım alaraq da çox yaxşı nəticələr əldə edə bilərsiniz. Və qalan suallar da yenə bu tip suallar olduğu üçün onların bəzilərini cavabladım. Ümid edirəm, video sizin üçün yararlı olmuşdur. Və bu tip videoların daha çox gəlməsini istəyirsinizsə, aşağıda videonu bəyənməyi və abunə olmağı unutmayın. Xüsusilə abunə olmağı unutmayın, çünki mən abunələrimin sayını artdığını gördükcə daha da çox motiv oluram. Sizləri çox sevirəm, yaxşı ki varsınız. Əgər bu video 500 like keçər, bunun ikincisini çəkəcəm və orada da yenə istədiyiniz sualları, motivasiyalı sualları cavablandırmağa çalışacağım. Məni izlədiyiniz üçün təşəkkürlər. Hamınızı öpürəm. Bağımı basıram. Sağ olun.